Realın Türkiyə bürosu ən son məlumatları çatdırır. Növbəti FETÖ-terror təşkilatına qarşı aparılan araşdırma sona çatdı və şübhəli bilinən 15 nəfərdən 14-ü saxlanıldı. Bunlar 2013-cü ildə Fətullahçı terror təşkilatı FETÖ üzvlərinə dövlət kadr seçimi imtihanı, yəni KPSS suallarının sızdırılması ilə bağlı Ankara'da Ankara Respublika Baş Prokurorluğu tərəfindən aparılan istintaq çərçivəsində haqqında həbs qərarı çıxan 15 nəfərdən 14-ü idi ki, artıq onlar bugün polis tərəfindən həbs olundular. Ankara Respublika Prokurorluğu 2013-cü ildə KPSS ilə bağlı təşkilatın iş evində qalaraq imtihan suallarını təqdim etdiklərini bildirən 11 şübhəli və paylanmasında iştirak edən 4 nəfər də bunların içərisindədir. Toplamda Ankara'da 8 vilayətdə həbs qərarı çıxdı bu şəxslər haqqında və Maliyyə Cinayətləri üzrə Mübarizə İdarəsinin qrupları 5-i hələ də öz vəzifəsində çalışan digər 15 şübhəli şəxsdən bir daha qeyd edək ki, 14 nəfərini artıq 14 nəfər üçün həbs qəti imkan tədbiri seçildi. Və Türkiyə Fətullahçı terror təşkilatına qarşı amansızca mübarizəsini davam etdirir. Terror təşkilatının üzvlərinə digər sahələrdə onların əməllərinin üzə çıxarılmasında işlər gedir və bir maraqlı məqamı da daha önəmli bir məqamı da nəzərdə çatdıraq ki, 2016-cı ildə Rusiyanın Türkiyədəki sabiq səfiri Andrey Karlov'un öldürülməsində şübhəli bilinən daha bir nəfər şəxs qadın saxlanıldı. O şəxsin isə adı hələlik istintaqda sir saxlanılır. Hələlik adını açıqlamaq mümkün olmasa da həmin qadının araşdırma nəticəsində Fətullahçı terror örgütünə mənsub olduğu bildirilir. Bu dəqiqələrə Türkiyədən mənim çatdıracaqlarım bu qədər idi. Çalışın, xəbərləri olan tələbatınızı real ödəyin.